Ben Bayram Aliyev Tural Aslanoğlu, ictimai xadim olarak ve bəstəkar, tanınmış bəstəkar olarak iller boyu xidmətlər göstermişim. Her zaman ictimai fəaliyyətimdən ön sıralarda yani xidmətlərdə olmuşam. Buna baxmayaraq Hüseyin Abdullayev'le yaxın əlaqə ve yaxın qohumluq əlaqələrimiz olduğundan sabit milletvekili. Yani ben hepsini onunla bağlı artık onunla əlaqədar olduğunu dəyərləndirdim. Ona görə ki bizim ta ki istintaqdan belə bu istintaqda Ağır Cinayətlər Məhkəməsində, Abakı Apellyasiya Məhkəməsində, Ali Məhkəmədə mənə qarşı baş verən haqsızlıq və ədalətsizliyi başqa cür mən səriyyələndirə bilmirəm. Yəni mən artıq Ali Məhkəmə ilə bağlı açıqlama vermək istəyirəm ki, Apellyasiya Məhkəməsi, Apellyasiya Mülki Kollegiya Məhkəməsi yeni açılmış hal olaraq sabit Dövlət Gömrük Komitəsinin sədri Aydın Əliyevin baldızı haqqında dələduzluq və onun bir qrup vəzifəli şəxslə əlbir olaraq dələduzluq cinayəti törətdiyinə dair qətnamə qəbul edir. Halbuki buna heç bir hüquq qiymət verilmir və cinayətkarlar yəni cinayət məsuliyyətinə cəlb olunmur. Yəni bilindiyi kimi Şadiyə Salihli məndən şikayətçi olaraq mənim haqqımda əsası olmayan 824 min manatlıq iddia irəli sürmüşdü və bunun heç bir sübuta getirilmədiyindən artıq 4-7 aydır ki məhkəmə hakimiyyətsizliyi ucbatından mən öz hüquqlarımı bərpa edə bilmirəm. Hətta öz hüquqlarımı bərpa edə bilmirəm. Bu yaxınlarda vəziyyətimizdə artıq 5 aydır bizə Ali Məhkəmədən bildirirdilər ki, sizin işinizə plenum səviyyəsində baxılacaq, dedilər ki, baxılacaq. Ancaq məxsusda qərarı ilə ki, bizə şablon bir məktub göndərdi ki, bu işə yeni açılmış hal müəyyən edilmədi. Halbuki yeni açılmış halda birbaşa göstərdi ki, qarşı tərəf, yəni Şahidin Salihli və bir quruş məsələli şəxslər dələduzdu və saxçı məktəbdən istifadə edib bankdan kod göstərənlər onlardır. İndi onlara gerçək cinayətkarlar bir kənarda qalaraq, cinayətkar olmayan Tural Bayram Əliyev illərdir məhkumluq həyatı yaşayır. Artıq mən öz körpə az yaşlı uşaqlarımı 4 ildən artıqdır, 4-5 ilə yaxındır ki, görmürəm. Hansı ədalət, hansı vicdan bunu qəbul edə bilər ki? Mən bildirmək istəyirəm ki, mənəvi dəyərlərin yerini maddi maraqlar cüzdanı dolduranda əksər olsun ki, ortaya ikrat doğrucu bir vəziyyət çıxır. Odur ki, bildirmək istəyirəm ki, eyni zamanda keçmiş baş prokuror Zakir Qarılov və Rüstəm Yusubovun qanunsuz iddiamı və qanunsuz iddiamları nəticəsində bu eyni zamanda mən yəni azadlıqdan məhrum edilmişəm. Ona görə ki, Zakir Qarılov mən Aydın Əliyevin sıx bağlantıları olduğundan, yaxınlıq əlaqələri olduğundan belə bir nəticə baş veribdir ki, Ağır Cinayətlər Məhkəməsində qanunsuz olaraq mən həbs edilmişəm. Və eyni zamanda da bunun yəni Hüseyin artıq mən deyirlər ki, Hüseyin Abdullayevlə bağlı da gah deyirlər ki, Aydın Əliyevlə bağlı və hətta orca bəzi iddialar da çıxır ki, Kamaləddin Heydərov tərəfindən sənin çıxışı var, qırmızı xət qoyulubdur ki, yəni sən artıq həbsxanadan çıxa bilmək ki, Kamaləddin Heydərovun dostluq və yaxınlıq əlaqələri olduğundan, yəni ondan da, yəni elə bir ortada da belə bir aldığım mənbələrdən belə bir məlumat vardı. Odur ki, artıq mən yəni bu haqsızlıq və ədalətsizlik ucbatından müalicə müəssisəsində aclıq aksiyasına başlayıram sabahdan və artıq yəni bu ölüm qarşı olacaqdır və mənim səsimə səs verməyə dəvət edirəm bəzi mətbuat nümayəndələrimi, ictimai xadimləri, yazıçıları və digər ziyalıları ki, artıq yəni mənim əgər günahım varsa, mən burada can verəcəm, eyb yox, bir şey olmaz. Ancaq mən bəzi dollar maqnatları, monopoliya kralları bilsin ki, bir insan həyatını məhv eləmək bir o qədər də asan deyilmiş. Və bütün dünya ictimaiyyətində beynəlxalq qurumlara çatdıracaq ki, Ali Məhkəmədə olan bir abırçılığı görsünlər və bilsinlər. Olur ki, sizdən xahişim ondan ibarətdir ki, ictimai rəyə söykənərək və ədalət keşikçiləri olaraq sizin kimin hüquq müdafiəçiləri və jurnalistlər vasitəsilə mən inanıram ki, öz haqqımı əldə edənə qədər mübarizəmdən geri dönməyəcəm. Və sizlərdən də xahişim ondan ibarətdir ki, mən özüm də gecə az xəbər
portalın rəhbəri olaraq və eyni zamanda da bir jurnalist olaraq yəni səsimə səs verməyə dəvət edirəm və sizdən xahişim ondan ibarətdir ki, mən nə qədər Aydın aksiyasında qalacam, sadəcə olaraq ictimailəşdirməyinizi xahiş edirəm ki, məni burada öldürsünlər. Başqa da bir istəyim yoxdur. Təşəkkür edirəm.